Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə elə bir evlə tanış eləyəcəm ki, inanın ki, bu evimiz heç bir ay satışda qalmayacaq. Səbəb də budur ki, həm şəxsi tikilidir, həm 5 otaqlıdır və üstəlik də dəyərindən aşağı qiymətlə satışa çıxır. Evimizin yerləşmə yeri Zabrat 1 qəsəbəsidir. Zabrat 1-də 118 B saylı marşrut yolunun tam yaxınlığında yerləşir. Hər bir tərəfi yaşayış olan yerdir. Və hündür məhəllədir. Bu məhəllədə zərrəcən su yığıntısı yoxdur. Nəmişlik olan hissə deyil. Bilirsiniz ki, Zabratın yaxşı yeri də var, pis yeri də var. Əmin ola bilərsiniz ki, bu Zabratın ən gözəl məhəlləsindən birindədir. Ev betonludur, kəmərlidir. Hər bir divarı qoşa daşla tikilmiş evdir. Ehtiyac ucbatından satılır. Evin heç bir problemi yoxdur. Sot yarım torpaq sahəsindədir. Videonun sonunda evin həyəti ilə də sizi tanış eləyəcəm. 5 otaqdan ibarətdir. Qaz, su, işıq daimidir. Sayğaçlarının hamısı var. Evin az öncə də qeyd elədiyim kimi hər bir divarı qoşadaş. İstilik sistemi də kombidir. Evin qiyməti cəmi 80.000 manatdan satışa çıxıb. İnşallah ki, real alıcılarımız olsa qiymətdə razılaşma oluna bilər evin sahibi tərəfindən. Bu da növbəti bir yataq otağımız. Kim alacaqsa Allah həm alana həm də satana ən xeyirlisini qismət eləsin inşallah. Bilirsiniz ki, mənim səhifəmdə dəyərindən baha deyilən evlər paylaşılmır. Bu evimizdə əmin olun ki, dəyərindən aşağı qiymətə satılır. Zabratda hazırda bilirsiniz ki, qiymətlər də çox bahadır. Üstəlik şəxsi tikili evlər bu qiymətə tapılmır. Bu evin sağ tərəfində olan həyətyanı sahəsidir. Buradan göstərim sizə, indi gələndə özünüz açıb baxarsınız. Padvala girişi var. Yerdən də haradasa 9-10 daş kürsüdə olar. Burada evimizin ön hissəsindən olan həyətidir. Bura maşında daxil olur. Üstü də paketlamdır. Sənədi bələdiyyə sənədidir. Qiyməti 80.000 manat. Evlə bağlı əlavə nə suallarınız olsa, buyurub zəng edərək məlumat ala bilərsiniz. Əziyyət çəkib sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.